Tovuz sakini yeni dünyaya gələn oğul övladını xəstəxanadan qeyri traktor karvanı ilə evə aparıb. Qalanyus xəbər verir ki, gənc ata bu cür addımını etdiyi əhdlə əlaqələndirir. Traktorlar bəzənib xəstəxananın həyətinə toplanıb. Görənlərin marağına səbəb olan bu görüntü Tovuz rayonunun mərkəzi xəstəxanasının həyətindədir. Musayevlər ailəsinin növbəti varisi oğul övladı dünyaya gəlib. Ailədə ata və oğul traktor sürücüsü olduğu üçün əhd ediblər. Əgər oğul övladları olsa, onu xəstəxanadan traktor karvanı ilə çıxaracaqlar. Rayonun Alakol kəndindən olan Musayevlər ailəsi bu əhdlərinə çatıb. İndi onların ən böyük arzuları balaca Ələkbəri vətənə və ailəsinə xeyirli bir təhsilli övlad görməkdən ibarət. Mən traktorist ailəsində böyümüşəm, atam da traktoristdir, mən də traktoristəm. İstədim evladım da bu gün gün olmaq münasibəti ilə traktorlarla gətirəm. Özüm 45 ildir traktoristəyəm. Arzum oldu ki, oğlumun oğlu olsun, mən traktorla onu balinsədən çıxardım, gətirim. Olmayanların da gözü aydın olsun, onlara da qismət olsun.